İtalya Senatının Xarici İşlər və Emigrasiya Daimi Komissiyasının sədri Senator Vito Petrocelli, Matera şəhərinin meri Domenico Bernardi və Matera Şəhər Şurasının sədri Antonio Materdamini ölkəmizə səfərlər çərçivəsində bugün İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarə Heyətinin sədri Ələsgər Ələkbərovla görüş keçiriblər. Görüşdə iki ölkə arasında mədəniyyət və incəsənət, mədəni irsin qorunması sahələrində əməkdaşlıq münasibətlərinin inkişafından məmnunluq ifadə olunub, gələcək əməkdaşlığın perspektivləri müzakirə edilib. Görüş zamanı UNESCO'nun ümumdünya irs siyahısına daxil edilən İçəri şəhər və Matera şəhəri arasında əməkdaşlığın yaradılması məqsədi ilə İçəri şəhər Dövlət Tarixi Memarlıq Qoruğu İdarəsi ilə Matera şəhər bələdiyyəsi arasında dostluq və əməkdaşlıq haqqında protokol imzalanıb. Memorandum çərçivəsində əlbəttə ki, mədəniyyət sahəsində mədəni irs qorunması, restavrasiya və konservasiya və digər sahələrdə gələcək 5 il ərzində əməkdaşlıq yəni davam edəcək və bu əməkdaşlıq çərçivəsində də əlbəttə ki, bizim mütəxəssislər arasında fikir mübadiləsi, görüşləri keçiriləcək və digər tədbirlər. Bilirsiniz ki, yəni İtaliya muzeyləri çox zəngindir və biz əminik ki, muzey sahəsində də bu əməkdaşlıq mütləq baş verəcək. Görüş qonaqların İçəri şəhərin tarixi abidələrini ziyarəti ilə başa çatıb.